Salam Radio xanım. Siz müharibə veteranı qadınlarına sosial yardım ictimai birliyi olaraq Azərbaycandan Türkiyənin İstanbul şəhərində keçirilən birinci dəstəkli yaşam sektoru buluşmasının əngəlsiz iş dünyası konqresində iştirak edirsiniz. Xahiş edirəm bu iştirakınız barədə ətraflı məlumat verəsiniz. Təşəkkür edirəm Zahar bəy. Demək, 2015-ci ilin dekabr ayından bizim təşkilatımız Əngəlsiz Dünya Platformunun Azərbaycan təmsilçisidir. Bugünkü bu toplantı, yəni Əngəlsiz İş Dünyası Konqresi həmin platformun davamı olaraq böyüdülmüş bir sektor olaraq fəaliyyətdədir. Və biz də burada Azərbaycan adına təmsil olunuruq. Təmsilçiliyimiz üçün bizə köməkliyi deyən Azərbaycan Respublikası Əlillərin Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə təşəkkür edirik. Mirzə bəyə təşəkkür edirəm. Burada əlillərin çox əl işləri var. Gördüyünüz kimi bu eşitmə, danışma əngəllərinin əl işləridir. O Aybəniz xanımın əl işləridir. Və mən hesab edirəm ki, əslində bu toplantının 19-11 may 2017-ci il ərzində davam edən bu toplantının məqsədi əlilliyi olan insanların həyata reabilitasiyası üçün müxtəlif dünyanın 14 ölkəsindən gəlmiş iş adamlarının sərmayə qoyması, birgə əmək fəaliyyətlərinin formalaşdırılması, yəni bir əlaqələndirmə şurasının yaradılması ilə bağlıdır. Çox ümid edirəm ki, gələcəkdə biz də Azərbaycana əlilliyi olan insanlarımızın həyata reabilitasiya, inteqrasiya olunması üçün bu tədbirdən yararlanacaq. Yararlanmalıyıq, yararlanacağıq bir mənalı. Uğurlar arzu edirəm, təşəkkür edirəm və Mirzə bəyə təşəkkür edirəm ki, belə gözəl əl işləri bura gətirib. Bu sərgidə bizim sərgimizdən gözəli, qiymətlisi, dəyərlisi yoxdur. Bir-bir gəzib baxa bilərsiniz.